Salon tayyid izləyicilərimiz, xoş gəldik hər birinizi. Bu gün sizləri Masazırın mərkəzində, cəmi mərkəzi yola 100 metrlik məsafədə 2 sot torpaq sahəsində inşa edilmiş, 2 mərtəbəli, 4 otaqlı, qupcalı həyət evimizi çəkib sizlərə təqdim edirəm qiyməti çox münasib bir qiymətə satışa çıxarılıb. Təmirdən yeni çıxıbdır, evdə yaşayış olmayıb. Onda nəzərinizə çatdırıram. Videonun son dəqiqələrində qiymət haqqında ətraflı məlumat verəcəm, endirim də olunacaq. Belə bir xarici görünüşü var həyətan sahəmiz. Bu şəkildədir, təmir daşlarla döşənilib. Kommunalların hər birisi mövcuddur. Qaz, su, işıq və gördüyünüz kimi suyun axıntısı üçün trapağa qədər quraşdırılıb. Bu hissədə əlavə olaraq torpaq sahəsi saxlanılıb ki, dekorativ ağac-gül əkilməsi üçün üç daş kürsü üzərində inşa edilibdir. Fasadı da bu şəkildədir. Qabançıq daşlar və isti ağlı pəncərlər də gördüyünüz kimi şəbəkə pəncərədən istifadə olunubdur. Evimizə gələn giriş qapımızda yerləşmə yeri çox ideal bir yerdədir. Tam mərkəzdə yerləşir. 525, 535 nömrəli avtobus dayanacağının tam yaxınlığı. Ev tikintisi haqqında sizə ətraflı məlumat verəyəm. 60x60a karkas betonudur, mərtəbələr arası monolit beton və 4 bir tərəfi qoşa hörgü. Keyfiyyətlə inşa edilibdi, təmir də ki, videonu irəlilən dəyə görə də sizə çəkib təqdim edicəm. Çox ideal bir təmir olunubdur. Bu hissədən də evimizin həyət yanı haqqında siz görürsünüz ki, tam şəkildə çəkib təqdim edim. Ətraf tam yaşayışlı olan evlərdir. Zeynəb marketin, bazar storun tam yaxınlığında yerləşir. Belə bir həyət yanı sahəmiz var, gördüyünüz kimi daxil olaq evimizin. İc təqdimatını sizlərə təqdim edirik. Dəyərlilər, bizə giriş olan hissəmis, ikinci mərtəbəyə qalxan pilləkən. 1-ci mərtəbədə yerləşir bizim 35 kvadratdan yaxın, gördüyünüz geniş, gözəl səliqəli qonaq otağımız. Həqiqətəndəki qonaq otağımız yetərincə genişdir. İri şəbəkə pəncərədən istifadə olunub, kombi xətlərinə qədər çəkilibdir plastiks spotlar tamir olunub, tavanı gördüyünüz kimi asma tavanlar və spotlar nə qədər quraşdırılıbdır. Kombi xətləri gördüyünüz kimi burada çəkilib, quraşdırılıb və TV stend yeri də yığılıb ki, tam gördüyünüz kimi ideal bir vəziyyətdə. Döşəməsi laminat döşəmədir, gördüyünüz kimi xonça qaptan istifadə olunubdur. Pləkənimizin altı qladovka üçün əlavə əşyalarımızı rahat şəkildə yığmaq mümkün olsun və elektrik xətlərinə qədər çəkilib. Bu hissədə yerləşir bizim geniş mətbəx. Mətbəximdə kommunikasiya xətlərinə qədər çəkilib, döşəməsi mərmər granit döşəmədir. İstifolla təhliz olunubdur. Həqiqətən də ki, mətbəx yetərincə genişdir. Mətbəx mebeli sözsüz ki, bu hissədən yığılacaq və bu hissədə kifayət qədər yer saxlanılıb, ayılışmaq üçün. Və birinci mərtəbəmizin hamam otağı, sanitari qovşağımız, gördüyünüz kimi taxta keramikasına qədər vurulub, sadəcə aksesuarlar alıcı tərəfindən quraşdırılacaq. Dalxaq evimizin ikinci mərtəbəsində siz yaxınlandıramasınız deyək, gördüyünüz kimi tükənlərimizdə taxta döşəmədir. Bir daha vurğulayım ki, mərtəbə arasın analit betonudur. Bu hissədə yerləşir bizim bir yataq otağımız. Hər bir otaqlarımız da genişdir. kvadrat metrdə 100 50 kvadratə yaxındır təxminən olaraq gördüyünüz kimi. Digər yataq otağımız və sonuncu yataq otağı. Hər bir otağlarımız həm geniş həmişə işıqlı. Bu da ikinci mərtəbəmizdə hamam otağı, sanitar qovşağımız. Və, və sonda dəyərli izləyicilər heyvana çıxışı. Qış səhəndə gördüyünüz kimi heyvana çıxışımız var. Bir az bir həftəyə, yəni sahnəmiz qiymət dəyərlisə 110 min stat qiymətdir. Real müştərilərimizə sözsüz ki, endirim olunacaq. Əlavə məlumat üçün əlaqə saxlaya bilərsiniz. İnşallah hamımıza Allah Taala belə gözəl evlər nəsib etsin. İzlədiyiniz üçün təşəkkür edirik. Kanalımıza abunə olub videonu bəyənməyi unutmayın ki, hər yeni satışa çıxan evlərlə ilk növbədə siz tanış ola biləsiniz.